Kanalımıza müraciət edən bir grup Türkan qəsəbəsi sakinləri bildirir ki, dövlət tərəfindən və şəxsi pulları ilə aldıqları torpaqları Mollağa adlı şəxs sənədləri saxtalaşdıraraq imkanlı şəxslərə pul qarşılığında satmışdır. Daha ətraflı video müraciətdir. Qeyd edək ki, kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə dərc etməyə hazırıq. Mən Mirzəyev Nazım Məhəmməd Rzaoğlu, Bakı şəhəri, Xəzər rayonu, Kürkən qəsəbəsinin sakini. Həmin bu yeni sahədə mənə torpaq sahəsi ayrılmışdı 95-ci ildə. Həmin torpaq sahəsi 95-ci ildə verilən mənə 12 sot, yoldaşımın adına 12 sotu mənim adıma verilmişdi. Mən bura hasar çəkmişdim. Hasarımı söktülər. Balaca bir kuna tikmişdim, kunağını söktülər. Hamını söktülər. Qapı salmışam, hal-hazırda bu qapı durur. Tezdən hasar çəkiblər, qapı durur. İndi xahiş edirəm ki, bunu da satan da ki, Mollağa atdı bir şəxs, yeni sahədir bu. Mollağa atdı bir şəxs, Kəmran atdı bir şəxsə satıb 45 min manata. Mən ona dedim ki, Mollağa, mən özüm bilirsən ki, Qarabağda döyüşmüşəm. 4 il Qarabağda olmuşam. İkinci qrup əlləm. Bu nə məsələdir? O da mənə qayıt dedi ki, gözlə, gözlə həll olunca. Hələ o həll olunca, bu həll olunca. Mən sonra müraciət edim polis, birinci polis bölməsinə. Oradan da məndən ərzə aldılar, izahat aldılar. İndi istintaq iş. Mollağanın vəzifəsi nədir? Yəni necə oldu? Maklər necə gedir. Oldu ki, Mollağa gəlib sizin həyətiniz? Mənim xəbərim olmadan. Sizin xəbəriniz oldu? Xeyr, mən onda gəldim gördüm ki, uşaq hasar çəkilib. Mən də gəldim. Mollağanın vəzifəsi nədir? Nə iş görür? Ümumiyyətlə bir hasar. Maklər heç yerdə işləmir, heç yerdə işləmir. Heç yerdə işləmir. Bəs məsələ ilə bağlı aidiyyatı qurumlara və yaxud da Xəzər rayon polis şöbəsinə müraciət etdikdən sonra sizə nə cavab verildi? İndi hal-hazırda istintaq gedir. Hal-hazırda bu dağı istintaq gedir. Xahiş edirəm ki, bu işə yanaşsınlar, görsünlər bu kimdir, Kəmal kimdir, Mollağı kimdir ki, mənim torpağımı satır. Mollağın mən, arxasında kim dayanır? Bax, artıq bundan neçənci dəfədir şikayət? Onu yananlar indi, valla mən bilmirəm kimlərdir, yananlar. Deyirlər ki, pulu var. Onu yananın arxasında puldur. Harada ki, pul verir, özünü qutarır. Mən ona pislik eləməmişəm, bir şey eləməmişəm, getirib mənim 45 minə yerimi satıb. Mən ondan bir şey işləmirəm ki, mən deyirəm ki, mənim torpağımı niyə satmışsan, nə əsas satmışsan, bunu mənə o vaxt veriblər 95-ci ildə. Sizin sənədləriniz var, qeydirmə sənəd, sizə məxsus olması var. 95-ci ilin sənədcəmi var məndə. Onda da həmin qeydirmə sənəd veriblər, 2011-ci ildə. Ona? Həmin o kəmna, həmin adama. O adam özü də bu dağa şikayətçidir ki, yəni deyir ki, mənə də qeydirmə sənəd veriblər. Mən o adamı tanımıram. Kimdir bu adam? Mən özüm Qarabağ əhlisiyəm. Bu rayonda, bu kətdə yaşayandı o? Bəli, bu adam, xeyr, Qarabağda yaşayır o adam. Hansı idarənin dilləri rəisidir? Hansı idarənin rəisidir bilmirəm. Mən onu görməmişim, üzünə kimdir o adam bilmirəm Xəzər kimdir. Xəzər rayonun Türkan qəsəbəsindən dəfələrlə bu Mollağa haqqında bir bu da bu yerdə görə. Şikayətlər olub. Bir bu yerdə görə. Bu yer sizcə Mollağanın arxasında kim dayanır? Yəni bu adam necə olur? Hə, deyir, mənim pulum var. Pulum var, adamım var. Bir dənə onu deyir ki, mənim pulum var, adamım var. Sizcə kimdir adam? Demir də, onu demir, deyir ki, mənim pulum var, adamım var. Məsələ ilə bağlı Xəzər rayonu icra hakimiyyətinə müraciət etmisinizmi? Xeyr, təzə gəlib, icra başçısı təzə gəlib. Fikrim var ki, həftənin birinci, ikinci günü ona da müraciət edim ki, mənim başıma belə bir işlər gəlib. Öz başına alıb gedir bu kəndi. Bu haqsızlığı adam dözər. Mənim yaşamağa burada hüququm var ya, yox. Əgər olmasa, mən vətəndaşlığımı buradan zəliyəcəm. Necə deyərlər? İmtina eləyəcəm. Mən necə Qarabağda döyüşü döyüşə, 4 camı qoymuşam. Mən xəstəyəm. 2-ci qrup 50-ləm. Niyə görə kimsə mənim torpağımı gəlib zəft eləməlidir, almalıdır əlimdən? Mollağa pul qazanım qoymalı cibinə. Mən burada deməli qalmalıyam havada. Niyə? Nə əsas var? Kimləsə onun damda dayanır. Xahiş edirəm ki, bu barədə bir ölçü götürürsünüz. Mənim torpağımı qaytarıb versin də mənə. Yetim oğlanam. Kəsib uşağım. Məni 7 gün, 11 gün məni hər nəvə soxdular içəri. Adımı da qoydular dələ duz. Sizi? Bəli. Nə ilə bağlı? Bu məsələ ilə bağlı? Başqa bir məsələ ilə. Mənə istəyirdilər ki, içəri atsınlar. Yəni, mən müəyyən şeyləri ki, bilirdim ona görə. Səbəb nə idi? Yəni, orada müəyyən şeylər ki, var ki, mən bilirəm. Ona görə istəyirdilər mən aslında içəri ki, mən heçsini susun, deyəməyim. Susturmaq istəyirdilər məni.
Bak kapını da sındırırlar. Bilmem. Bilmirsiniz kim sındırır? Bilmiyorum, bakarsan. Kapını da sındırırlar. Bir başı yanımda değilim. Aha. Benim seher başıma bir iş gelse, beni bir zefet okunsa, benim babaya senden yapışacağım. Bu başıdan ben hamsın değilim. Müraziyet edilen bir başa, canlı yanımda değilim. Seher benim başıma bir iş gelse, ben efir başkasından, bunu bir başı Germaniye'ye canlı varım. Yazıp bir başı Germaniye'ye göndereceğim bunu. Mən Emirov Afer Əhmədoğlu, Türkan qəsəbəsi Xəzər rayonunda sakini. Ev 19-da yaşayıram, bağ 52-də yaşayıram, ev 19-da qeydiyyatdayım. Nədir probleminiz, nə olub, nə baş verir? Mən dəfələrlə cənab başçıya müraciət eləmişdim ki, Xəzər rayonunun başçısı Elşən Salahovu ki, işsizliyi baş alıb gedir. Burada Xəzər rayonunda haqsızlıqlar var, kasıbların haqqını tapdalayırlar. Başçı sağ olsun, başçı məni bir dəfə yoldaşımla qabuluna götürdü, söz verdi ki, iş nəticəsi təmin edəcəyəm. Tapşırığını da verdi, telefonla online uşağı oxuduram, online telefon yoxdur bizdə. Təmin edəcək, su yoxdur, su təmin edəcək. Torpaqlarımı Mollağa adlı şəxs satıb, 25 mənə məxsus idi, 25 bacıma məxsus 50 sod. Torpağımı Telma adlı şəxsi satıb, pandemiyaya gedə-gedə ev tikilmişdi orada, onu şəkillərində təqdim eləmişəm lazım orqanlarına və hətta indi onu evi tikib abad eləyiblər, onu da göstərmişdim. Cənab başçı Promotural adlı şəxsə göstəriş verdi ki, dur get, bunu ilə yerlərinin sənədləri ilə məşğul ol, heç kimə də sənəd verməyinsək də, bunun haqlarını bərpa eləyin. Başçının yanından Tural çıxan kimi dedi, ged 3 günə gəlirəm. Həmin 3 gündür heç telefonuma Tural cavab da vermir. Bir dənə dünən and içmək için ki, mən başçının yanına getmişdim yenə icraya. Tural açdı telefonumu, dedi, afer, hamısını həll edəcəm, sənə hindi zəng edirəm. Hindi də zəng edir. Deməli ki, başçının qanunlarına bərpa eləmirlər haqlarımızı, protiv çıxırlar. Xahiş edirəm axırıncı dəfə başçıdan ki, özü şəxsən maraqlansın bizim ailə ilə, görsün bu mollağı kimdir ki, mənim kimi bir neçə kasıbların, sakinlərin yerini zəbt edib satır. Ruhu da adlı şəxs, əvvəl müstəntiq anar, çağırdı məni. Sonra mən dedim ki, dəfələrlə sən anar, məni çağırmışsa, dedi, mən olmamışam, getirib. Zəng eləyəndə ona ki, anar məlim, gəlirəm təqiqatı düz apar, getirdi, ruhul adlı şəxsə verdi, müstəntik kimi, işimi getdim, ruhul başlayayım mənim üçün ki, yeri kimdən almışsan, sən neçiyə almışsan və dəftərxanadan Zaur Babayev və Elnur Haciyevin işi araşdıranların Amin o qətnamələri məndədir. Dedi, onları neçəyə getirmişsən Seydən? Birinci bölmənin dəftərxanasında. Mən boş açmıram. Əgər bu qanuni hüququmdursa, bu qanuni üç nisqədən ibarət. Biri harada baxış keçirib orada, biri birinci bölmənin dəftərxanasında, biri də mənə çatmalı idi. Niyə əsasən bula çatdırmayıb və mən gedib getirirəm? Mənə Turğul adlı şəxs. Ruhulun kabinetində deyir ki, sən neçəyə almışsan dəftərxanadan, nəyə əsasən götürmüsən? Mənim hüququm bəs nədir? Xəzər ayında haqsızlıqlar baş alıb gedir. Deyirəm ki, Vüqar Əmirovla, Afər Əmirovu, Şəmsi adlı şəxs bıçağına, gündüz gün orta çağı qatıb qabağına, bıçağlanmayına, deyir sən onun da işin olmasın. Deyirəm ki, mollağı killer əlyarı görübsə eləyib, əlyarı getirib şahid necə saxlamışsın ki, əlyar deyir telmana məxsusu. Deyirsən, onda işin olmasın, sən yeri var açdırdık. Mən də onunla imtina eləyib, dokumentlərimi yığıb, çıxıb gəlmişəm evimə. Xahiş edirəm, Xəzər ayının haqsızlığını aradan getirsin. Ya cənab başçı, ya da cənab prezident sesimizə ses versin. Gəlsin Xəzər ayınına. Özü şəxsən tanış olsun bu şikayetçilerine. Görsün ki, kasıbların haqqını nə qədər tapdalayıb yiyirlər. Məni işlə təmin eləmirlər. Mənim zəhmət çəkdiyim, yollarda işləyim, deyir mənə iki aylıqsan.
İki aylık cənab prezidentin fərmanı vardı ki, yığışdırılıb. Necə məni iki aylık adına işdən azad edirlər. Xahiş edirəm özləri araşdırsın bunları.